Binəqədi rayonunda avtomobillərin maqnitofonlarını və binaların girişində saxlanılan velosipedləri oğurlayan şəxslər saxlanılıblar. Binəqədi rayon polis idarəsinin 5-ci polis bölməsində əməkdaşları tərəfindən həyata keçirilən əməliyyat zamanı əvvəlcə vətəndaş Məhərrəm Kazımov tutulub. Araşdırma zamanı onun 2 avtomobildən oğurluq etməklə yanaşı, 3 ədəd velosipedi ələ keçirərək satdığı məlum olub. Məhərrəm Kazımovun törətdiyi sonuncu velosiped oğurluğu ərazidə olan müşahidə kameraları vasitəsilə də lentə alınıb. Binəqədi rayonundan 3 dənə VSB-ci uğramışam, həmisini hərəsini 60 manata satmışam, 2 maşından manitofon, kolonka 120 manata satmışam. Binəqədi rayon polis idarəsinin 5-ci polis bölməsində əməkdaşlarının keçirdikləri daha bir əməliyyat tədbiri zamanı isə analoji cinayətləri törətməkdə şübhəli bilinən əvvəllər məhkum olmuş Faiq İsmayılov saxlanılıb. Onun Binəqədi rayonunda ümumi dəyəri 1800 manat olan 3 ədəd velosiped uğurladığı məlum olub. Əvvəllər məhkum olunmuşam, 3 dənə VSB-də 7-ci mikrorayondan uğramışam. Saxlanılan şəxslər barəsində 5-ci polis bölməsində toplanan materiallar araşdırmanın davam etdirilməsi üçün Binəqədi rayon polis idarəsinin istintaq şöbəsinə göndərilib. Onların Binəqədi rayonu, eləcə də paytaxt ərazisində digər analoji cinayətlər etdikləri istisna olunmur.